Sağ olun dostlar, sizinle birlikte biz burada Minecraft oynuyoruz. Gəlin başlayaq. Burada yeni oluşturacağız. Bəli. Oynuyoruz. Dünüm elə adı bu olsun. Yüklənir indi. Burada başlanğıcda sözlər yazılır, başa salır. Ne deyin? Bəli, başlayır. Yeni dünya indi oluşur. Biz denemeyə başlata basıb. Buradan bir tane orada zombi kazma ile şimdi burada bir mağara var. Oraya gideceğiz. Gedəcəyik. Bəli. Dostlar, orada bir mağara var. Orada elə bir çoxlu iskeletler elə bir yuvasıdır. Çoxaldıcı var orada. İskeletler çoxaldır. Biz ikinci nömrə ilə gedəcəyik. Onu tez qırmalıyıq. Yoxsa oyunda uzunluğumuz garantilir. Bu iskeletler daha çoxaldır. Burada daha iskelet yoxdur. Burada sandıqlar var. İçindən açaq, baxaq. Bir tane yehir, çörəklər, ekmeklər. Altın var. Evet. Tor, bundan oh, yay düzəlcəz. Burada da həmin keşiklər. Bunları götürək. Zır, at zırhı. Bu kadar bəsdir. İndi gedək. İndi biz at və yaxud başqa bir şey tapıb yer altından dəmir və yaxud başqa şey çıxardıb qılınc düzəldəcəyik və gecə zombilərlə savaşacaq. İki canımız getdi. Gedib sandıqdan əşyalarımızı alacaq ki ora tezlikə gedək. Buradan qum götürəcəyik. Çünki burada lazım olan şeylər olacaq. Qumları yığacaq, balta, odun kəsmək üçün bunlar da lazım olacaq. Bunları da götürək. Bu odunlar da. Sonra bunlar ekmek. Bunları bura qoyacaq. Evet. Bunlar da lazım olur. Elə bir kazmazı düzəldən də çox etibarlıdır. Biz o yandan gedəcəyik ki, orada çoxlu orada su var. Su ilə rahat atlanacaq oradan. Çünki belə çox dərin bir quyudur. Aa, olamaz, olamaz. Uff, öldü ya dostlar. Yenidən oraya gedəcəyik. Çox ola bilməz. Göstərmək istəyirdim ki, düşüb öldüm orada. Heyflər olsun ki, çox istəyir oldu. Yenidən ora gedirik. Gedək.
Bu arada mənim adım Elton. Yorumlar kısmında da yazabilirsiniz ne lazımdırsa. YouTube'da adımı yazarak kanalıma girebilirsiniz. Eşyalarımız burada. Tez alaq. Alamasa itə bilərlər bunlar. Bu da kimdir mənim öldürdü. Altımız burada. Başka eşyalar. Hə, orada kaldı bir iki eşyamız. Tez gedelim. Ha. Burası, sonra buranın kazı. Ala. İndi baltayla koyduğumuz odunları tekrar götürerek. Buradaki demirleri de götürüp geceye doğru hazırlaşacak. Da kazma ile kazalım. Ah, kömür burada var. Bunları da götürək. Burada da demir var. Kömürlerden az götürəcəyik. Çox da bizə lazım deyil. Demir bizə çox lazımdır. Çünki əsas zırh düzəldəcək. Dəmir çox olsa bizdə qılıncdan ötə zırhdə düzələcək. Orada bir iki əşyamız qalmış ki, tez ora gedək, onlar itə bilər. Əsas əşya qalıb özdə yehər. O onunla at binəcək. Yer köşünü de götürdük. Buradan gelin. Burada desin demir var idi. Artık yok. Tarıb. İndi dostlar, indi biz buralarda bu madəndə kazacağız ve demir bulup kendimize yazacağız. Evet. Şimdi arkadaşlar, ben bu bölümü biraz az seçeceğim. Çünkü vaxtım bitir. Mən indi sizə bunun axırını gələn bölümdə göstərəcəyim. Sağ olun dostlar, abone olmayı unutmayın. Sağ olun.